Azərbaycanda hökm sürən söyüşlü siyasətə münasibətiniz nədir? Yəni söyüşlü dırnaq arasında. Yəni biz ki ona söyür, bu buna söyür. Nədir, nədir münasibətiniz? Şərti adın küçə siyasəti qoyaq. Azərbaycan siyasətində son 2-3 ildə bu yəni meydana gəlibdi. Mən çox fikirləşmişəm o haqda. İlk dəfə yadıma salan, yadıma düşən odur ki, yəni bu hakimiyyət düşərgəsindən ilk dəfə müxalifətə qarşı təhqir və söyüş istifadə edilib. İllər öncə yadımdadır, ya müsahibə vermişdi, ya ictimai kanalda debatda Hafiz Hacıyev hətta o səviyyəyə kimi, üzr istəyirəm mən də bütün tamaşaçılardan ki, o hətta efirdə ya müsahibə verəndə demişdi ki, hətta demişdi ki, Əli Kərimin uşağı məndəndir. Yəni bu səviyyəyə kimi söyüşü gətirib çatdırmışdı. Axşam da teledebatda baxdınızsa, o yenə Londondan, nə bilim, kimsə ailəsi, kimsə qucağında oturub, yenə efirdə tərbiyəsiz ifadələri işlədən yenə də. Təbii ki, bu siyasətdə biz Müsavat Partiyası olaraq... Yəni siz, sözü kəsirəm, Hafiz Hacıyevi iqtidardan mı sayırsınız, hakimiyyətdən mi sayırsınız? Hafiz Hacıyev Hakimiyyət Partiyasının üzvü olmasa da, bütün Azərbaycan cəmiyyəti bilir ki, Hafiz Hacıyevin rəhbəri elədiyi müasir Müsavat Partiyasının hakimiyyət real Müsavat Partiyasına, yəni Məhəmməd Əmin Rəsulzadənin qurduğu Müsavat Partiyasına alternativ kimi yaratmışdı. Yəni o partiyanı gözdən salmaq məqsədi ilə. O cümlədən alternativ olaraq Müsavat qəzetinə də ən yeni Müsavat qəzetini çap elətdirirdi. Yəni bu bir mənalı Azərbaycan cəmiyyətində Hafiz Hacıyev hakimiyyətin necə deyirlər, himayətçisi, hakimiyyətin müdafiə edən insan kimi tanınır. Debatlarda da görünür, müsahibələrində də. Özü də görür ki, İlham Əliyevə mənim qardaşım, dostum deyə müraciət edir. Ümumiyyətlə, biz Müsavat Partiyası olaraq Azərbaycanda siyasətə söyüş qatılmasının əxlaqsızlığın əleyhinəyik, bir mənalı əleyhinəyik. Söyüş belədir ki, insan tərbiyəsindən irəli gələn məsələdir bu. Yəni, insan cəmiyyətdə, ailədə necədirsə, o təbii ki, efirdə də çıxıb özünü elə aparacaq. Yəni, o insanın gen fondundan mı deyim, haradansa qaynaqlanır da, bu insan ya əxlaqsız insandır, əgər bu söyüşə müraciət edirsə. O cümlədən indi Avropada peyda olublar bir dəstə, hansı ki, əvvəllər hərəkatda, yəni mən tanımamışam şəxsən, 2005-ci ildə Müsavat Partiyasının üzvüyəm. Mən o insanları tanımamışam, onlar da söyüşdən istifadə edirlər, əxlaqsız sözlər işlədər. Biz YouTube kanalı elədi ki, ora qadın da girir, uşaq da girir, böyük də girir. Bu, bizim milləti, bu, orada bir o demək deyil ki, məsələn, tutaq ki, Vidad İskəndəri çıxır İlham Əliyevi söhür, yox, o iki nəfərin arasında olan söhüş deyil. Xalq baxır ona, millət baxır. Üstəgəl bunu hansısa bir xarici maraqlanar, məsələn, ona tərcümə edərlər ki, bu nədir? Axı, bu əxlaqsızlıqdır. YouTube kanalı, sosial şəbəkələr efir sayılır. Biz sovet vaxtı deyil, axı, indi deyəsən ki, mətbuat ancaq qəzetdən ibarətdir və yaxud Azərbaycan televiziyasından ibarətdir. Xeyr, hər bir sosial şəbəkə istəyir, Twitter, Facebook, bunlar hamısı sosial şəbəkə kütləvi informasiya vasitəsi sayılır bunlar. Yəni, mən belə düşünürəm ki, bu əxlaqsızlığa son qoyulmalıdır hər iki düşərgədən. Yaxşı olar ki, ilk addım elə hakimiyyət tərəfdən atılsın ki, bu cəmiyyətə heç də yaxşı heç nə vəd etmir. Əxlaqsızlıqdan başqa heç nə vəd etmir. Bunun sonu pis görünür. Açığı elə bir iyrənc şərait yaradıblar ki, biz indiyənə kimi siyasətlə məşğul olan insanlar da artıq meydanı tərk edib getmək. İyrənc şəraitdir, iyrənc vəziyyətdir. Bizim əxlaqımıza zidd deyil bu. Bizlə uyğunlaşmır belə mübarizə metodu. Kimsə küçə söyüşündən, jargonundan istifadə edir. Yəni ona görə də
Mən hər iki tərəfə müraciət edirəm. Yaxşı olardı ki, o insanlar ki, məsələn, Avropadan oturub söylə, gev işləri ilə məşğul olsa daha yaxşıdır. Onların, məsələn, bu xalqın, tutaq ki, demokratiya ya azad uğrunda mübarizəsinə onların danışdıqları o jargonun, söhüşün nə aidiyyatı var, nə köməyi var. Və o hakimiyyətin bunlara, buradan onlara cavab verməyinin prosesdə nə köməyi var, nə irəliləyiş var. Siyasət əxlaqla aparılmalıdır, siyasət dünyada ən əxlaqlı peşə sayılmalıdır, siyasətlə əxlaqlı insanlar məşğul olmalıdır. Sağ olun.